Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Türkiyə mətbuatında müğənni Orhan Gəncəbayın vəfatı ilə bağlı xəbərlər yayılıb. Bakuvez xəbər verir ki, 78 yaşlı sənətçi haqqında yayılan xəbərlərə açıqlama gətirib. Şükür səhətim yerindədir. Olduqca sağlamam. Demək ki, hələ vaxtım bitməyib. Allah özü bilər. Vaxtı gələndə Allaha təslim olan biriyəm. O nə deyirsə, o olacaq. Görünür ki, kimsə mənimlə ağır zarafat etmək istəyib. Məni sevən hər kəsə salamımı və sevgimi göndərirəm.